Yerden hazırlanmış daşın üzerindeki yazılar dikkati cəlb edir. Hicri tarixi 1109-cu ildə Heydər Qulu xan və Şükürlü xan kəngərlilər bu mərmər daşı usta Əli Hatəmiyə sipariş vermişlər. Qur'anın 18-ci surəsinin 18-ci ayəsindən 25-ci ayəsinə kimi mərmərin üzərində həkk olunmuş və əshab-ı kəhvə hədiyə edilmişdir. Bu da bir xatirə, bir tarixdir. Amma tarix də insan kimi amansız ola bilər. 1937-ci il və 1940-cı il repressiyaları dövründə bir çox kəngərlilər keçmiş xan nəsli kimi təqibə məruz qaldılar. Bəziləri bu soy ada görə həbs edildi, sürgünə göndərildi, hətta xarici ölkələrə qaçanlar da oldu. ...37-ci ildən ki repressiya başlamışdı, o vaxtdan kəngərlərin hamısını sürgün edirdilər. 42-ci ildə də növbə atama çatıb, atamı sürgün edirlər. Bir müddət burada incidəndən sonra Göyçayı bizi sürgün edirlər. Bir müddət orada qalandan sonra 56-cı ildə atam bəraət verilən vaxtda atam da ərizə yazır. Atama bəraət verirlər. Biz 56-cı ilin yanvar ayında, dekabr ayında Naxçıvana gəldik. Naxçıvana gəldik, bir müddət evlərimizi özümüzə qaytarmadılar. Kirayələrdə qaldıq. Sonra öz evlərimizi verdilər. Biz öz evlərimizi verəndən sonra bizim evlər Bibigil evi ilə yaxın idi. Biz orada oynayırdıq həyətdə. Nəsə Bibigilin padvalında bir dənə yekə sandıq mənim diqqətimi cəlb elədi. Gedim, baxım, görəm, burada nə var? Uşaqlarla oynayırdıq, köynə sandıq idi. Açdım, içində çoxlu şəkillər var idi. Kitablar da var idi orada. Mən nəsə rəssamlığa ilə həvəsim var idi, çəkirdim uşaqlıqdan. Mən götürdüm şəkilləri, baxdım. Görün, bunlar nə tərdi, necə çəkilir. Bibimdən soruşdum ki, bunlar nə şəkillərdir belə. Bibim dedi ki, Bəhruzun şəkilləridir. Mən orada yığışdırdım bu şəkillərdən. Bir xeyli babalarımızın şəkilləri, Peyğəmbərin şəkili. Bir xeyli də foto şəkillər ki, həmin kəngərlilərin şəkilləri idi, öz qohumlarımızın şəkilləri idi. Bunları gətirdim evə. Gətirdim, atama göstərdim. Atam dedi ki, babalarımızın şəkilləridir. Sonra bu şəkili də göstərəndə, bu şəkil daha çox mənim diqqətimi cəlb elədi. Ərəb qiyafəsində babalarımıza qətiyyən oxşamır. Soruşdum, bu kimdir? Bu dedi, Peyğəmbərimizin şəkilidir. Məhəmməd Peyğəmbərin şəkili. Deməli, bu şəkili belə qatlanmışdı, qat kəsmişdi, ondan üstünə yağış yağmışdı, belə su ləkələri əmələ gəlmişdi. Mən gətirdim, onu qəşək arxasına kağız qoydum, kreylədim, nəsə düzəltdim. O vaxtdan başladım onu saxlamağa. Sonra bildilər ki, bizdə belə şəkillər var. Gəldilər bunun arxasında nəsə almaq üçün ki, aparaq surətini çıxardaq, qaytaraq verək. O biri şəkilləri, bir də bu foto şəkilləri atam verdi. Bunu da vermək istəyənə mən atama deyim ki, səndən xahiş edirəm. Bunların hamısı sizin olsun, bir bu şəkili mənə verin də, bu mən istəyirəm mənim olsun. Atam da razılıq verdi, şəkili verdi mənə. Onlar nə qədər elədilər bu şəkildə ver, dedim vermərəm, vermədim. Şəkili saxladım. Sonra o şəkilləri apardılar, qaytarmadılar. Mən bu atamdan bu Peyğəmbərin şəkilinə daha da maraqlandım. Bunun elə bil çəkilmə tarixini öyrəndim ki, bu nə tər olub ki, Bəhruz bu şəkili çəkibdi. Atam dedi ki, elə bil Bəhruzun atası Şirali əmim bu vaxtda gedibdi Təbrizə. Təbrizdə bir rəssam olur. Həmin bu şəkildən bu rəssam da olur. Onun özünün şəkili. Yəqin ki, bu, deyəsən o Yəhudi imiş. Əmim o şəkili alır, gətirir. Bəhruzun surətli köçürdü. Sonra həmin rəssam deyir ki, bu şəkili çəkib qutarandan sonra gətirərsən, mən onun çəkdiyinə də baxaram. Əmim aparır şəkili. Rəssam baxanda deyir ki, mən işarə qoymasaydım, bilməzdim ki, bu hansı mən çəkdiyimi, hansı Bəhruz çəkdiyi şəkildir.
Naxçıvanda Ziyalı Şirəli bəy Kəngərinin evində bir körpə dünyaya gəldi. Adını Bəhruz qoydular. O gün doğum şəhadətnaməsini yazdıran Şirəli bəy heç vaxt güman etməzdi ki, məhz bu körpənin sayəsində bir vaxt